Allah bizim sevinməyimizi istəyir. Bunu yadda saxla. Allah istəyir biz sevinək. Bəs niyə bəzi yerdə deyir ki, filan şeyə sevinmə? Çünki bəzi sevinclər var ki, o sevinc olsa mütləq qəm də qarışacaq ona. Bunun gəlməyinin getməyi də var axı. Gəlməyinə sevinsən, getməyinə kədərlənəcəksən. Getməyinə kədərlənəcəksən deyə deyir sevinmə. Əsas sözü budur ki, kədərlənmə. Kədərlənmə. Çünki sevinəndə kədərlənəcəksən. Sevinmə deyir, deməli kədərə müqəddimədir deyə deyir sevinmə. Sən demə Allah harda sevinmə deyir, o şeylərə deyir ki, onun sevinci sənə narahatlıq gətirir. Bəs necə eləyək həmişə sevincək halda olaq? Allah belə istəyir, bəli. Ola bilər, bəli. Sadədir, aradan getməyən şeylərə könül bağla ki, heç zaman getməsin, sevin, kef elə özün üçün. Kimin sən sevinci ilə nə işi var? Allah elə istəyirsən, hər an sevinəsən. O yerdə ki, deyir, sevinmə deyir ki, çünki müvəqqətidir. Bunu indi sevinməyin burnundan gələcək. Axı, niyə mən istəmirəm sənin burnundan gəlsin, sən narahat olasan. Biz də elə bilirik ki, Allah deyir, sevinmə. Əksinə, hədisdə var, Allah zahid deyir, ona görə deyir insana ki, insanın qəlbi aram olsun, hazırlığı olsun ki, bir insanla danışmaq mümkün olsun. Qulağı eşitsin, Allahla bir münacat eləyə bilsin, Allahın sözünü eşitsin, Allahla danışır. Qəlb aram olsun ki, yatsın onun hayküyü ki, bir ibadətdən də zövq ala bilsin, diqqəti də Allaha yönələ bilsin. Evə gəlmirsən, kitab oxuyursan, uşaq alır əlindən atır. Telefona baxırsan, alır, atır. Televizor yandırsan, söndürür. Ay bala, nə istəyirsən məndən? İstəyirəm bunları qoyasan kənara, mənimlə oturub söhbət eləyəsən. Mənə diqqət eləyəsən. Allahı uşaqla müqayisə eləmirəm, mövzu aydın olsun deyə deyirəm. Allah da demir ki, qoy qırağa. Allahın fərqi bundadır ki, Allah deyir, məşğul olur, qəlbin mənimlə olsun. Qəlbindən çıxart ki, bir oturaq danışa bilədir, yox, sözümü eşitmirsən, sənin qulağın kardır. Qəlbindəki bu təlatüm imkan vermir, oturaq bir kəlmə danışaq, bir münacat eləyəsən, zövq alasan. Qəlbim mənimdir, onu başqasını doldurma, bu mənimdir. Bunun da xeyri sənədir. Əla bi zikrillah tətməinnül qulub, qəlblər məni yad eləməklə aram olur. Yad elə ki...